Paytaxtın Binəqədi rayonunda naməlum şəxs bankomatlardan birinin qarşısında zərər çəkənin etibarından su istifadə edərək onun kartında olan pulu ələ keçirib. Kart sahibi Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinə müraciət edərək bildirib ki, bankomatın qarşısında olan zaman kartından pul çıxarmaqda ona köməkli etməsi üçün yaxınlıqda olan bir nəfərə müraciət edib. Həmin şəxs kartı bankomata daxil edəndən sonra hesabda pul olmadığı barədə zərər çəkənə yalan məlumat verib. Kart sahibi ərazidən uzaqlaşandan sonra o bankomatdan çıxan pulu götürərək hadisə yerindən yayınıb. Eyni məzmunlu şikayətlə Binəqədi rayon sakini olan daha 3 nəfər polisə müraciət edib. Onlar da kartlarından müxtəlif məbləğlərdə pulların qeyd edilən üsulla ələ keçirildiyini bildiriblər. Binəqədi rayon polis idarəsinin 6-cı polis bölməsinin əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş Füzuli Nəcəfov saxlanılıb. Saxlanılan şəxs əsasən ondan kömək istəyən yaşlı şəxslərin pensiya kartlarında olan pul vəsaitlərini ələ keçirib. Binəqədi rayon qəsəbəsində 3 dəfə 3 nəfərin pensiyasından pul aparmışam. 300 manat birini aparmışam, 150 manat birini, 50 manat birini aparmışam. Peşmanlarım. Faktlarla bağlı araşdırmalar devam etdirilir. Füzuli Nəcəfovun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis orqanlarına, 102 xidməti zəng mərkəzinə və Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki rəsmi səhifələrinə məlumat verə bilərlər.